Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış mənzil təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Təzə bazara, Heydər Parkına yaxın məsafədə yerləşir. Ümumi sahəsi 60 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Binada qaz qubca var. Mənzilin qonaq otağıdır. Qonaq otağından mətbəxə keçirik. Bina yaşayışlı binadır. Sanitar qovşağıdır. Gördüğünüz kimi aksesuarlar qurulub. Burada yerləşir yataq otağı. Yataq otağından balkona çıxış var. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bugünlük bu qədər. Sağ olun.